Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Müzeyində 2021-ci il Nizami Gəncəvi ili çərçivəsində Nizaminin səsi musiqili ədəbi kompozisiyalar silsəsində yazılan Gülüm adlı romansının təqdimatı keçirildi. Nizami ilimiz 2021-ci il sona çatır və bu ilin sonunda Nizaminin öz evində, Nizami Ocağında, onun adını daşıyan Milli Azərbaycan Ədəbiyyatı Müzeyində bu ilə sanki bir nida işarəsi qoyan gözəl hadisə baş verdi. Rizvan Sədirxanovun Nizami sözlərinə bəstələdiyi nəğməni bizim gözəl müğənnimiz Ramil Qasımov ifa etdi və Nizami Muzeyi onun ilk dinləyicisi, ilk tamaşaçısı oldu. Düşünürəm ki, bu çox rəmzidir. Çünki Nizami ili 2021 ilə bitməyəcək, gələcək illərin içərisində də davam eləyəcək. Necə ki, Nizami 8 əsrdən artıqdır ki, davam eləyir. Rafael müəllim bu şeiri Cəfər Xanadanın 40-cı illərdə eləmiş tərcümədən bizə təklif elə Mən bu şiiri oxuyan kimi melodiya gəldi. O Nizaminin düşüncələri, onun fikri hamısı bu şiirlərdədir. Tədbiri müzeyin direktoru akademik Rafael Hüseynov açaraq Nizami Gəncəvinin öz dövründə və sonrakı dövrlərdə həm Azərbaycan, həm də dünya ədəbiyyatına ciddi təsirindən, dahi şairin həyat və yaradıcılığının müxtəlif alimlərin araşdırmalarındakı yerindən, əsərlərindəki tərcümə problemlərindən bəhs etdi. Biz çoxdan Düşünürdük ki, Nizami sözlərinə vaxtı ilə Üzeyir bəyin və onun yıllarının tələbələrinin yaratdığı mahnılar, romanslar silsiləsinə oxşar yeni bir silsilə yaradaq. Çünki zamanında o Azərbaycan mədəniyyətinin musiqisinin inkişafına çox güclü təsir göstərmiş bir dalğa olub. Bu dalğanı yenidən dirçəltmək lazımdır. Və nə yaxşı ki, bizim Rizvan Sədirxanov, Ramil Qasımov kimi istedadlı insanlarımız var və o silsilədən bu ilk romansı idi. Gülüm, aşiqəm. Nizaminin bu qəzəl içərisindəki hansı sözünü götürsən, bu romansın sərlövhəsi ola bilər. Amma silsilə davam edəcək. Növbəti ilin içərisində yeni Nizami sözlü romanslar, nəğmələr də yaranacaq və Nizaminin ardıcılları var. Bütün Azərbaycan ədəbiyyatı, Azərbaycan ədəbiyyatının klassiklərinə seçmələrdən ibarət də yeni-yeni bu cür romanslar silsiləsi yaranacaq və düşünürəm ki, Azərbaycan insanı da həm Nizaminin, həm də klassiklərimizin Növbəti qayıdışı olan bu əsərləri həmişə məmnuniyyətlə qarşılayacaq. Heç də təsadüfi deyil ki, bu günləri Nizaminin məhz sözlərinə yazılmış əsər Nizaminin ocağında təqdim olundu. Bu da böyük bir əhəmiyyət kəsb eləyir, çünki məhz Nizami sevərlər və Nizami yaradıcılığına hədsiz məhəbbət olanlar da bu əsərin şahidi olacaqlar. Qeyd edək ki, Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Müzeyinin direktoru akademik Rafael Hüseynovun layihə rəhbəri olduğu musiqi əsəri bəstəkar Rizvan Sədirxanov və Azərbaycan klassik vokal sənətinin ifaçısı əməkdar artist Ramil Qasımovun birgə əməyi ilə ərsəyə gəlib. Daha sonra vokalist Ramil Qasımovun ifasında Nizaminin səsi musiqili ədəbi kompozisiyalar silsiləsində yazılan Gülüm romansı səsləndirilib. Çərkəz Quliyev, Elvira Səfərli, Emin Tağıyev, Səhər Çağı.